can alasıyam. Yerim köksün sökə sökə, göylərə qaşım təkə təkə, addımda yol zərrələkə. Quşdan qanad salasıyam, şanlı babək qalasıyam. Yer üzündən zülmü silən, möhtəsərlərin qəlbindən, tarixini ulu bilən, uca dağlar qalasıyam, şanlı babək qalasıyam. Mən sığmaram hər budağa, bir çırağam gələn çağa, iftiharam qaradağa, yenə batlar qalasıyam, şanlı babək qalasıyam. Mən sığmaram hər budağa, bir çırağam gələn çağa, iftiharam qaradağa. Xoşqam süzmə beləgahdan, əlin üzmə təkallahdan, ədalətsiz olan şahdan, yenə taclar alasıyam, şanlı Babək qalasıyam. Yenə də gözəl musiqicilərimizə təşəkkür edirəm. Mən bir sözlə burada vurulamaq istəyirəm. Burada Türkiyədən də gələn qonaqlarımız var. Mən unutdum onların adını təşəkkür edəcədən. Bundan dolayı üzr istəyirəm. Onlar hamısı yəni ürəyimizdədirlər, həm də şəhər. Biz qan bir soy, bir millətdir. Və bu heç zamanda bizim birbirimizdən ayrıla bilməsin. Bir də burada mən Malik bəyin atası rəhmətə getmişdi. O gözəl bizim sənətkarımızdır, nara ifası, millətçi dostlarımızdandır. Ona son qəmi olsun deyirdir, gələcəyi ışıqlı olsun. Bərnamamızın bu hissəsində proqramda mən məcburam bir dönəm Fars kanalına. Mən dəvət bu qaraqqaz fəal-i milli, fəal-i siyasi milli ərəb əhvazi Cenab-ı Ayy Ənikarov işin dər sal 1381 dər qurultay milli bəndi İbabi Şunçun şirkət daşdən və nəxşi bisiyar mühümmi dər ucə ikmə kəndən əzəşim dəvət bu qaraqqaz təşrif görəm. Təşrif görəm.